Nyu-Yorkda yeni növ koronavirus səbəbindən son sutka ərzində ölənlərin sayı 300 nəfəri keçib. Amerika megapolisində koronavirusdan ölüm hallarının sayı hazırda 1867-yə yüksəlib. Bir gün əvvəl bu say 1562-yə bərabər idi. Yoluxanların ümumi sayı sutka ərzində 6000 çoxalaraq 56289 təşkil edir. Şəhər xəstəxanalarında 11739 nəfər müalicə alır. Nyu-Yorkun meri bildirib ki, şəhər yaxın vaxtlarda ağciyərlərin süni ventilyasiyası aparatlarının ehtiyatını bitirmək riski ilə üzləşəcək. Gələn həftədən isə xəstəxanalar kəskin mütəxəssis çatışmazlığı yaşamağa başlayacaq.